Abidə kompleksi Saatlı rayon Sultanabad kəndində inşa edilib. Ən şərəfli ölüm şəhadətdir adı Şəhidlər Abidəsində Sultanabad kəndindən olan Ağayev Ceyhun Cəmiloğlu, Şahbazov Akif Hasiloğlu və Mircəlal kəndindən Məmişov Qədir Zülfəlioğlunun xatirəsi əbədləşdirilib. Açılış mərasimində şəhid ailələri, kənd sakinləri, rayon ziyalıları, icra hakimiyyətinin və səfərbərlik xidmətinin əməkdaşları iştirak edib. Vətən uğrunda canını fəda edən şəhidlərin xatirəsi bir dəqiqəlik sükutla yad edilib və Azərbaycan Respublikasının himni səsləndirilib. Həmçinin qeyd edilib ki, bu gün daha bir əlamətdar gün, şəhid Ceyhun Ağayevin doğum günüdür. Abidədə xatirəsi əbədiləşən hər üç şəhidin həyatda da biri-biri ilə ayrılmaz dost olduğu diqqətə çatdırılıb. Qeyd edilib ki, onlar öz vətənpərvərlikləri ilə hər zaman seçiliblər. Sonuncu döyüş yeri Xocavənd rayonu olan Ceyhun bir sıra uğurlu tapşırıqların yerinə yetirilməsində şücaət göstərib. Noyabr ayının 6-sında Xocavənddə gedən gərgin döyüşlər zamanı namərd gülləsinə tuş gələn Ceyhun vətən uğrunda son tapşırığını yerinə yetirir və canını vətən uğrunda döyüşdüyü vətən torpağına əmanət edərək şəhidin zirvəsinə ucalıb. Ölümündən sonra cəsur döyüşçü vətən uğrunda və Xocavəndin azad edilməsinə görə medalları ilə təltif edilib. Ceyhun bugün doğum günüdür. Bugün doğum gününü cənnətdə qeyd edir. Ondan çox danışa bilərəm. Yuxumuza gəlir, deyirəm, amma ağlama ginən. Başı dik tut ginən. Mənim yerim cənnətdədir. Fikir eləmə, fikir adamı qocaldar, şükür elə, şükür adamı ucaldar. Onun elə uşaqlığından vətənpərvərlik onun canında idi, qanında idi. Bugün özünüz də gördünüz ki, bir izdiham özünüz də gördünüz ki, yəni şəhidlərimiz heç vaxt yaddan çıxmayacaq. Bax, o görünən abidədə, bulaqda, hamısı o camatımızın köməyi ilə olur. Hamısı öz vətənpərvərliyin qocasından cavanına qədər, hamısı vətənpərvər. Oradan keçəndə də hamısı çaxlayır, dua eləyir, fatih oxuyur, sudan içir gedir. Tədbirdə Sultanabad kənd məktəbinin şagird kollektivi tərəfindən şəhidlərin xatirəsinə həsr edilən əbədi, bədii kompozisiya nümayiş olunub. Qəhrəmanlara, vətənə aid şeirlər səsləndirilib. Daha sonra abidə kompleksinin açılışı olub. Həmçinin bulaq istifadəyə verilib. İştirakçılar abidəni ziyarət edərək önünə tərs çiçəklər düzüb, şəhidlərin xatirəsini əziz tutaraq ruhuna dualar oxuyublar. Qurban Vidadoğlu, Ayşən Məmmədli, Aydın Yavərzadə, Dünya TV.